Salamu alekum əziz kanal izləciləri. Bu gün Yeni Yasamalda çox az ilkin ödəniş edərək sahib ola biləcəyiniz bir mənzildə sizi tanış eləyəcəm. Mənzilimiz çox fərağ, geniş bir mənzildir. Yeni Yasamalda mərkəz hissədə yerləşir, Albalı Uşaq Bağçasının tam yanındadır. 77 nömrəli avtobusun son dayanacağının yaxınlığında yerləşir. Gördünüz ki, mənzilə daxil olan kimi bizi belə bir geniş, gözəl bir hol qarşılayır. Çox geniş mənzildir, fərağ, işıq düşən, möhtəşəm bir mənzildir. Mənzilimizdə 2 dənə, 2 ədəd heyvan var. 2 ədəd sarızıl qovşağı var. Ana yolun tam qırağındadır. Möhtəşəm bir yerdir. Qranit olan bütün hissələrin hamısı istipoldur. Sol hissədə bizə sanitar qovşaq və hamam qarşılıq. Gördüyünüz kimi təmiridir, bütün aksesualları var. Əziz izləyicilərimiz, zəhmət olmasa kanalımıza abunə olmağı, bizi izləməyi unutmayın. Keçə məzlimizin digər otaqlarına, sizə digər otaqları göstərim. Çox gözəl bir mənzildir. Sizə holu bir daha göstərim. Holun görünüşü nə qədər genişdir. Burada belə bir kladovkağımız var, onu sizə indi göstərəcəm. Burada paltaryuyan və sərə yerləşdirilib. Sağ hissədə burada belə bir şkaf düzəldilib. 148 kvadratmetrlidir, qanun 3 otaqdır, 15 mərtəbəli binanın 11-ci mərtəbəsində yerləşir. İlk yataq otağımıza daxil olaq. Burada da bir ədəd salon qovşağımız var. İlk öncə sizə pəncərəni göstərim, mənzərəni göstərim. Bura pəncərədən görsənən mənzərədir. İlk yataq otağımızı təqdim edirəm sizə. Bəzilərimizdə sənədlər qaydasında da kubçadır. Bura 2-ci salon, qovşağıdır, görürsüz təmirlidir, bütün aksessualları var. Stil sistemi kombidir. Çox gözəl, geniş bir mənzildir. Mənzilimizə ilkin ödəniş 35000 manat edərək 9 il, 9 ay, ayda 1851 manat ödəməklə sahib ola bilərsiniz. Hazır ipotekadadır. Bunu indidən qeyd edeyim. Nağd ödəniş etmək istəyənlər üçün isə 165.000 manat nağd ödəniş şəraitində mənzilə sahib ola bilərsiniz. Bu da mənzilimizin qonaq otağıdır. Mənzilimizdə gördüyünüz kimi, çılçıraqlar quraşdırılmayıb, ona görə qaranlıq düşə bilər. Yəni geniş, fərağ bir mənzil, sadəcə işıqlar tam quraşdırılmayıb. Bura bir daha qeyd edirəm, əzimizin qonaq otağıdır. Burdan heyvana çıxışımız da var. Qonaq otağını görürsüz, çox geniş, gözəl bir qonaq otağı var. Eyvana çıxış edərək bir də qeyd edirəm əziz izləyicilərimiz, mənzilimizə ilkin ödəniş 35.000 manat edərək 9 il, 9 ay ayda 1851 manat ödəməklə mənzilə sahib ola bilərsiniz və yaxud da nağd 165.000 manat ödəyərək dərhal mənzilə sahib ola bilərsiniz. Bura mənzilimizin eyvanıdır. Ana yolu görürsüz. Ana yoldan birbaşa məhləyə giriş var. Mətbəxdən də eyvana çıxışımız var. Keçək digər otaqlara, sizə digər otaqları göstərəm. Çox gözəl, fərağ bir mənzildir. Çox gözəl, geniş bir mətbəxi də var. Onu da sizə göstərəcəm. Olduqca geniş bir mətbəxi var. Keçək sizə 3-cü yataq otağını göstərəm. 3-cü yataq otağı uşaqlar üçün nəzərdə tutulub. Bu yataq otağından da ivana çıxışımız var, onu da göstərəcəm sizə. Görürsünüz ki, bura 3-cü yataq otağıdır, uşaqlar üçün nəzərdə tutulub. Bir dəqiqə edirəm, əzilimiz 148 kvadratmetrlidir, qanunə 3 otaqdır, sənədləri qaydasında da kubçadır. 15 mərtəbəli binanın 11-ci mərtəbəsində yerləşir. Bura da 2-ci heyvanımızdır. 2 dənə geniş, gözəl bir eyvalı var. Keçək mənzilimizin mətbəx hissəsini sizə göstərim. Əziz izləyicilərimiz, bir daha qeyd edirəm, mənzilimiz hazır ipotekadadır. İlkin ödəniş 35.000 manat edərək 9 il 9 ay ayda 1851 manat etməklə mənzilə sahib ola bilərsiniz. Görürsüz, bura mənzilimizin mətbəxidir. Olduqca geniş, möhtəşəm bir mətbəxi var. Eyvala çıxışı da var və bir dənə geniş, gözəl mənzərəsi var. Buradan da evə çıxışımız var. Möhtəşəm bir mənzildir. Mətbəxini görürsüz. Olduqca geniş bir mətbəxdir. Qurant hissələrinin hamısı isti poldur. Bir də qeyd eləyirəm. Əziz izləyicilərimiz, mənzil haqqında ciddi fikri olanlar, zəhmət olmasa qeyd etdiyim nömrələrlə əlaqə saxlasınlar. Bir də qeyd eləyirəm. Mənzilimiz hazır ipotekadadır. Nağd 165.000 manat, hissə-hissə ödəmək isteyenlər isə ilkin ödəniş 35.000 edərək 9 il 9 ay ayda 1851 manat etməklə mənzilə sahib ola bilərlər. Bizə izlədiyiniz üçün təşəkkür edirəm.